Xaricdə təhsil alan məzunların üçüncü təhsil forumu keçirilib. Əsas məqsəd xaricdə təhsil almış və təhsil sahəsinə töhfə vermək istəyən məzunlara dəstək verməklə onları ictimaiyyətə tanıtmaqdır. Tədbirdə bir sıra dövlət qurumları təhsil müəssisələrində iştirak ediblər. Xaricə təhsil alan tələbələrin hamısı Birləşmiş Ştatlarlı təhsillidirlər və tələbələr arasında ölkəmizdə təhsil almaq üçün gələn Amerikalı gənclər də olublar.